Şəriətlə idarə olunan Birləşmiş Ərəb Əmirlikləri qumarxanaları liqallaşdırmaqla Fars körfəzi bölgəsində yeni məkanlar açmağa hazırlaşır. Bu qərarla ölkə turizm sektorunu canlandırmaq və mühüm gəlir mənbəyi əldə etməyi hədəfləyir. Xarici media xəbər verir ki, Birləşmiş Əmirliklər qumar sənayesini tənzimləmək üçün federal struktur yaradıb və ölkənin kazinoları liqallaşdıran ilk körfəz ölkəsi olmasına yol açıb. Dövlət mediasının verdiyi məlumata görə, lotereya və kommersiya oyun sənayesi tənzimləyici baza yaratmaq üçün yeni orqan yaradılıb. Keçən ay Amerika Birləşmiş Ştatlarının kazino və otel operatoru Wynn Resorts Birləşmiş Əmirliklərdə 3,9 milyard dollarlıq oyun obyekti tikəcəyini və tezliklə lisenziya alacağını gözlədiyini söyləyib. Yerli media bildirib ki, Amerika Otelçiliyi və Əyləncə Şirkəti MGM Resorts International'ın keçmiş baş direktoru Jim Moore'ın tənzimləyici şuraya rəhbərliyə edəcək. Oyun sənayesində təxminən 30 illik təcrübəyə malik olan Kevin Mullally tənzimləyici fəaliyyətləri koordinasiya edəcək və milli səviyyədə lisenziyalaşdırmaya nəzarət edəcək yeni agentliyin baş icraçı direktor olacaq. Şəriət qanunlarıyla idarə olunan ölkədə qumar oynamağa icazə verilməsi əhəmiyyətli dəyişiklik olacaq. Hazırda ölkədə qadağan edilən qumar oyunları cərimə və ya 2 ilə qədər həbslə cəzalandırılır. Ölkə həm də turizm baxımından Fars körfəzindəki rəqibləri ilə rəqabət aparmağa çalışır.